Günaydın dostlar. Böyle bir kent bırakında geceledim. Kampımı burada kurdum. Yakin ki size de maraklı olar. Yolda ne yiyirəm? Gəlin tanış olaq. Süfrəmizdə nə var? Yəni fiziksel olaraq, yəni pedal çevirən insan güclü yeməlidir, proteinli yeməlidir. Arsenalımızda nə var dostlar? Yəqin ki hər yerdə satılır, yəni başqa-başqa növ adlarla satılır. Gerkules məsələn, Afsyanka deyilir burada. Amma əslində buğda əzməsi deyilir. Plastina buğda əzməsidir. Çox pratik, çox yüngül desəm, yəni işə yarayan. Sadəcə suyu qaynadıb töküb biraz gözlədikdə tam hazır olur. Və onun içinə belə ət konservi əlavə edirəm. Deməli sabah-sabah bişirdiyim yeməyi daha da çox bişirirəm. Çünki günorta bişirmək adam necə deyərlər istəmirsən, biraz yorğun olursan, biraz o üzdən yəni sabah-sabah bişirirəm. Çoxlu-çoxlu. Yəni burada da bax baxın, mövsümə uyğun bardımcan, biber qızartması var. Yəni bu cür nədir? Yəni bunun özəlliyi ordadır ki, yəni yüngüldür çək üçün, həm proteindir. Belə dostlar, süfrəm yəni bax bu cür nədir? Baxın. Yəni yol boyda nəsə varsa meyvə alıb yeyərəm. Necə deyərlər? Bir də ağız tadıma uyğun nəsə bir alıb, yəni menyumu dəyişdirirəm yəni. Sabah yeməyim bax bundan ibarətdir dostlar. Alışverişimizi etdik marketdən çıxıb. Oturub burada yüngül vari. Drasti. İnsanlar kəndə girdikdə kənd insanları salamlaşırlar. Çox belə istiqanlı xalqı, Ukrayna xalqı qeyd edirəm yenə də. Oturub biraz dinlenip yolumuza devam edeceğiz dostlar. Qeyd etdiyim dostlar, sabah sabah pişirdiğim yemeği ve böyle qablara qablaşdırıram. Çünkü sabah sabah vaxtım, zamanım olduğu için günorta nahar yeməyimdə sabah sabah hazırlayıram. Belə plastik qablarda qablaşdırıb günorta üstü durduqda yeyirəm. Çox belə rahatdır çünki sabah zaman olur. Amma indi bir kəndə varmışam. Marketdən aldım, belki əşyalardan aldım. İndi də naharımı yeyirəm. Çünki rahatdır. Zaman itirmirəm yolda. Durdum, rahat açdım çantamı və çıxartdım və yeyirəm. Yəni bu çox gözəl zaman itirməmək üçün həm də rahat. Kefir aldım. Kefir dedikdə kefir pulların bunlarda kefir gedir. Bizdə isə qatığa bənzəyir, amma qatıq deyil. Çox faydalıdır çünki kalsium tərkibində çox kalsium var. Həm də hava isti olduğu üçün sərinlədir insanı. Rahat rahat naharımı yiyib biraz dinlənib yoluma davam edəcəm. Yəni bəzi insanlar kənardan baxdıqda çətindir, zordur, alınmaz belə, amma içinə girdikdə və hər bir şeyi dəqiq və yanaşdıqda çox hasatlaşır yani. Bu da o yıl
illərin təcrübəsidir. Yolçuluq həmdən gedirəm dünya turuna. Bu zamanla qazandığım təcrübədir. Paylaşırsam özümlə başqalarla da. İşte belə dostlar. Naharımı yeyib yoluma davam edəcəm. Ocağımı sizlərə göstərəcəm. Kiçicik, ufacık, balaca belə bir ocağım var. Ocağım haqqında danışacağım sizə. Çox pratikdir dostlar. Baxın, çox pratik. Və çox keyfiyyətli və işi də aparan bir ocaqdır dostlar. Ha, bu da bizim eşek səhər qəhvəmizdir. Desəniz ki, şəkəri çox istifadə edirsən. Dostum, bu aldığım şəkər gün boyu bənlə olacaq. Çünki gündə bir kərə qəhvə içirəm və onda bol şəkərli içirəm. Çünki qlukoz olsun bədənimdə. Çünki o qlukozu, enerjini mən istifadə edirəm, yəni yol boyu pedal çevirərək, yəni xərcləyirəm. Konumuz, sözümüz o deyil, yəni sözümüz odur ki, ocaqlıq. Yəni turumuzu yəni ekonomluğa gətirən, yəni böyük faktorlardan birisi də ocaqdır dostlar. Baxdıqda, baxın, acizə bildiyimiz balon, belə bir balondur. Qiyməti, haradan baxsan, 1,5 dollar, yəni 1 dollar yarım. 1 dollar yarım qiyməti var. 1 dollar qiyməti var. Və haradasa 14 gün məni idarə edir. Axşam və səhər. Yəni yemək hazırlayıram, qəhvə hazırlayıram, çay hazırlayıram. Yəni 14 gün, 13 gün və belə görür. Yəni hal-hazırda bitmək üzrədir. İkinci, baxın. Vacib, pratik, bax, böylə bir şeydir. Yəni, bu kompaktlaşıb olacaq, bax, böylə bir şey. Yəni, dostlar, yəni çox belə... İnternetdə incələsəniz, yəni bu birbaşa, məsəl üçün, bax, bu ocağımızın üst qatı, bax, çıxartdığımız bu balonların iki növü var, yəni biri var. Bu balonlardan deyil, bu tamam bir yeni bir balonlardandır. Yəni bu bura aidiyyəti yoxdur, yəni heç bir uyğun gəlmir bura bağlanmağı. Onun üzdən, bax, belə bir üç ayaq deyə hazırlayıblar belə. Qiyməti yəni baxdıqda internetdə 10 dollar səhv eləmirəmsə 10 dollardır. 10 dollar qiyməti var. Bunun da qiyməti də hardasa 10 dollardır. İkisi bir yerdə 20 dollar. 20 dollara qocaq işimizi həll etdi dostlar. Və çəkidə yüngül. Və hal-hazırda çalışmalarım çəki işimi minimuma yendirmək dostlar. Bisikletdə çəkimi minimuma yendirmək. Həm yer tutumu azdır dostlar. Baxın, bax, qablaşdırdım hal-hazırda. Bax, kiçicik. Bu cür dostlar, bax, kompakt bir ocaq. Yəni işimi gözəlcə idarə edir. Gördüyünüz qədər də qəhvəmi hazırlamışam. Pukur-pukur qaynatmış suyu geçək qaynatdım, geçək yeməyimi yiyib, çayımı içib, yəni hər bir şeyimi hazırlayıram, yəni ocaqda, heç narazıçılığım yoxdur. Yəni, dediyim odur ki, turda ekonomluğu saxlayan faktorlardan birisi də ocaqdır. Qəhvə, kafeyə girib, hansısa bir kafe restoranda, yəni yemək yesən gün boyu ən ucuzuna 15 dollar çıxacaq yəni. Yeməsən, yəni 15 dollar, 20 dollar çıxacaq, yəni yeməsən, yəni ucuzuna deyirəm, yəni. Günümü, hər bir şeyimi, yəni yiyəcəkdir, suyumdur, hər bir şeyimdir, günlük büdcəm 7, 6, 5 dollarına çıxır bu cürdən. Çünki yatacaq yerim çadırdır və yeməklərimi, çayımı, qəhvəmi də ocaqda hazırlayıram, dostlar. Yəni, gəncəsə
hamınıza tövsiyə edirəm. Yəni uzaq yola çıxdıqda ocağınız olsun yanınızda. Durduqda hansı bir bölgədə rahat çayınızı, yeməyinizi hazırlamağa. Bir dəqiqə mövsümdür, yaz aylardır, yay aylardır. Yəni pomidordur, badımcandır, biberdir, hansı bir tərəvəzdir, hansı bir götürdün, bişirdin, yeməkdir hal-hazırda. Yəni orada makaron bişirdin, tökdün üstünə tomatlı qayırdın, soslu qayırdın. Yəni yemək üçün ən gözəl bişirmə, gözəl ocaqdır yəni dostlar. Ekonom birinci və gözəl dadlı yemək bişirmək üçün ocaq dostlar. Hər kəsə uzun torat geri qeyd etdiyim kimi çıxan insanlara dostlarıma tövsiyə edirəm. Deməli dostlar, hər sabah bu eyni qaydada təkrarlanır. Sabah keşək özümə, sabah yeməyindən sonra özəl bir ətirli qəhvə hazırlayıram. Qəhvəni içə-içə bugünkü rotamı gözdən çıxardıram. Hansı kətlərdən keçəcəm və qarşıda nə var, onu bir gözdən keçirirəm. Burada qəhvəm böyük keyiflə, belə təbiətin qoynunda budum-budum həyat xoşbəxtliyimi yaşayıram. Huzurumu yaşayıram dostlar. Sizi inandırıram ki, xoşbəxt olmaq çox bir asan bir işdir. Bir budum qəhvədə insan elə bir anlar yaşasın ki, gəl görəsin. Hal-hazırda var, təbiətdəyəm. Təbiətin gözəl ətirli havası, gözəl ətirli qəhvə. Canım sağlam, huzurum yerində. Daha mənim xoşbəxt olmağa mən nə səbəb var? Xoşbəxtim dostum, çox xoşbəxtim, həqiqətim. Yaşamaq gözəldir, uyumaq gözəldir. Toxunmaq gözəldir, sevmək gözəldir. Beləcə dostlar, həyat paylaşmaq gözəldir. Həyatınızı paylaşın. Həyat gözəldir, rəngarəngdir. Həyatınızı rəssam olun. Hal-hazırda çox xoşbəxtim dostlar. Bir udumda 1000 bir xoşbəxtçilik dostlar.